İndi isə mən Bakıya bağlanıram və bizimlə xəttə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli bəy Kərimli olmalıdır. Xoş gördük sizi, Əli bəy. Xoş gördük. Əli bəy, biz sizinlə çox mühüm bir gündə söhbət edirik. Bugün Avropa Parlamentinin Azərbaycanla bağlı qətnaməsi qəbul olundu. Sizin bu qətnaməyə münasibətiniz? Avropa Birliyinin bütövlükdə Azərbaycandakı vəziyyətə belə diqqət ayırması təqdirə layiq qaldı. Bunu açıq demək lazımdır ki, bu gün sadəcə növbəti bir qətnamə qəbul olunmadı. Bu gün Avropa Birliyi parlamentində təmsil olunan bütün fraksiyaların, bütün partiyaların, ən müxtəlif dövlətlərin təmsilçiləri Azərbaycandakı vəziyyətə maraq göstərdilər. Azərbaycandakı vəziyyəti izlədiklərini və bu vəziyyətdən narahat olduqlarını nümayiş etdirdilər və bu olduqca önəmlidir. Çünki bizim cəmiyyətimizin özündə də əminlik yox idi ki, biz nə qədər maraqlıyıq Avropa üçün, bizim burada başımıza gələnlərdən xəbərləri varmı, kimisə narahat eləyirmi bizim burada yaşadıqlarımız çətinliklər? Çünki Azərbaycan cəmiyyətinin içində ümumbəşəri dəyərlərə böyük bir yanğı ilə yanaşma var, canatım var. Amma Azərbaycan cəmiyyəti hər zaman şikayətçidir ki, beynəlxalq birlik, o cümlədən Avropa qurumları bizə haqq etdiyimiz qədər diqqət etməyiblər. Bugünkü qətnamə və onun müzakirəsində çox sağ olun yeri gəlmişkən ki, siz o müzakirələri Azərbaycan vətəndaşlarına təqdim etdiniz, çıxışları tərcümə etdiniz. Bu çox faydalı idi və yeri gəlmişkən mən də müşahidə elədim ki, nə qədər adam baxırdı sizin bu proqrama. Bu özü də onu göstərir ki, Azərbaycan vətəndaşları üçün çox önəmli idi ki, Avropa Birliyi parlamentariləri bizim haqqımızda nə düşünürlər? Və məncə, Azərbaycan cəmiyyəti bugün o impulsu aldı ki, biz tamamilə dünyanın gözündən uzaq, hər kəsin unutduğu bir məmləkət deyilik və burada bir qrup insanlar, İlham Əliyevin ətrafındakı oliqarxlar bizə bu zülmü eləyirlər. Bu repressiv polis rejimi bizə bu zülmü eləyir, amma dünyanın bundan şükür ki, xəbəri var və bizim hayımızı eşidənlər çoxdur, bizim çağırışımıza cavab verənlər çoxdur və Avropa Birliyi parlamenti bugün kifayət qədər prinsipial bir qətnamə qəbul edir. Bunun altını xüsusilə alacaq ki, bugünkü qətnamədə təkcə Mehman Hüseynovun yox, bütün siyasi məhbusların qeyd şərtsiz azad olunması tələb olundu. Və təkcə bununla kifayətlənilmədi. Ölkədə demokratik islahatlarla bağlı ciddi çağırışlar oldu. Media azadlığı məsələsi xüsusi vurğulandı. Əgər indiyə qədər biz yalnız sərhədsiz reportyorların hesabatı əsasında Azərbaycanın dünyada 180 araşdırılmış ölkə arasında 163-cü yerdə olduğunu deyirdiksə, indi bu gün artıq bu Avropa Birliyinin sənədində də bu rəqəmlər öz əksini tapdı. Yəni sərhədsiz reportyorların sənədlərinə Avropa Birliyi parlamenti səviyyəsində olduqca mötəbər bir yanaşma ortaya qoyuldu və Azərbaycandan media azadlığı tələb olundu. Bizim son vaxtlar rastlaşdığımız çox vacib məsələlərdən biri vəkillik institutunun sıradan çıxarılması idi. Bununla əlaqədar olaraq ortaya çox ciddi mövqe qoyuldu. Azərbaycanda söz azadlığına görə həbs olunan hər kəsə dəstək ifadə olundu. Xüsusilə çıxışlarda olduqca mühüm məqamlar oldu. Mən bir məsələni bizi izləyənlərin nəzərinə çatdırmaq istəyirəm. Xüsusilə də hökumət tərəfindən bu çıxışları monitoring edənlərin nəzərinə çatdırmaq istəyirəm. Bu qətnamənin qəbulundan əvvəl hər bir fraksiya tərəfindən öz layihəsi təqdim olunmuşdu. Və o layihələrin birində kifayət qədər nüfuzlu fraksiya olan sosial demokratların, bu Avropa Parlamentində ikinci fraksiyadır, demək olar ki, iqtidar uğrunda mübarizəni Xalq Partiyası ilə daban-dabana aparan bir fraksiyadır, onların sənədində Azərbaycan hakimiyyətinə konkret İlham Əliyev və ətrafına sanksiyaların qoyulmağından söhbət gedirdi və bütövlükdə siyasi repressiyalara görə məsuliyyət daşıyan siyasi şəxslərin, vəzifəli şəxslərin hesablarının bütün Avropa məkanında dondurulmasından söhbət gedirdi. Bu qətnamədə hələlik bu yoxdur. Amma bugün çıxışlarda da açıq çağırışlar oldu ki, tənqidlər həm də İlham Əliyev və onun nazirlərinə yönəlməlidir. Əgər indiyə qədər Avropa Birliyinin təmsilçiləri daha diplomatik ifadələrdən istifadə edirdilərsə, artıq Avropa Birliyi parlamentində
açıq şəkildə deyilir ki, bu tənqidlərə görə məsuliyyəti İlham Əliyev və onun təyin etdiyi nazirlər daşıyırlar və onların adı çəkilməlidir. Onlara qarşı sanksiyaların olması ilə bağlı çağırışlar səslənir. Hələlik bu sənədə bu daxil edilmədi. Məncə bu Azərbaycan hökumətinə verilmiş sonuncu şanslardan biridir. Gəlin, qısaca biz xatırlayaq bu prosesi. Ötən ilin iyul ayının 4-də Avropa Birliyi Azərbaycanla bağlı indiyə qədər olan ən prinsipial mövqeyini ortaya qoydu. İyul ayının 4-də. Həmin qətnaməsində Avropa Birliyi şərt qoydu ki, bütün siyasi məhbuslar azad edilməsə, Azərbaycanla hər hansı saziş ratifikasiya olunmayacaq. İndi isə bir az da qabağa getdilər, artıq sanksiyanı anons etdilər və həm də bu sanksiyalar təkcə, deməli, hakimiyyətdə olanların vizasını məhdudlaşdırmaqla, hesablarını dondurmaqla kifayətlənmirdi. Avropa banklarına Azərbaycanın dövlət şirkətləri ilə işləmək qadağan olunurdu. Bu çox ciddi bir mərhələdən söhbət gedir. Bunu Azərbaycan hökumətinə anons etdilər. Və bugünkü parlamentdəki çıxışlarda onu çox aydın şəkildə altını cızdılar. Və Azərbaycan cəmiyyətinə və o cümlədən Azərbaycan hakimiyyətinə aşağıdakı mesajlar verildi. Azərbaycandakı vəziyyəti çox diqqətlə və narahatlıqla müşahidə edirik. Hər şeydən xəbərimiz var. Siyasi məhbuslara qarşı, həbsxanalarda saxlanılan o 150-160 nəfər arası siyasi məhbusa qarşı ittihamların uydurma olduğunu bilirik. Dövlət səviyyəsində vətəndaşların susturulmağına çalışıldığından xəbərimiz var. Ölkənizin korrupsiya içində boğulduğunu bilirik. Ölkənizin rəhbərliyinin öz qəbahətlərini gizlətmək üçün 10 milyonlarla pul verib, rüşvət verib, Avropalı siyasətçiləri ələ aldığını bilirik, biz onlardan deyilik. Ona görə də bax, bu günləri çoxlu çıxışlar və aqressiv çıxışlar vardır. Azərbaycan hakimiyyəti özü elə vəziyyət yaradıb ki, indi hər bir Avropalı siyasətçi özünü sübut etmək zərurəti hiss edir ki, o Azərbaycan hakimiyyəti ilə heç bir korrupsiya əlaqəsində deyil. Görürsünüz, hansı günə gətirib çıxardıblar Azərbaycan hakimiyyəti özünü və ölkəni. Və beləliklə, bu mesajlar Azərbaycana verildi və onun altı cızıldı ki, biz Azərbaycandakı vəziyyətin Azərbaycan xalqının səyləri ilə düzəlməsini istəyirik və Azərbaycan hakimiyyətinin indi Azərbaycan xalqına yaşatdığı bu total qanunsuzluqla barışmaq fikrimiz yoxdur. Ya bu siyasi məhbuslarla bağlı, demokratik islahatlarla bağlı məsələ yerindən tərpənəcək, yaxud da Avropa Birliyi mövqeyini sərtləşdirəcək. Bax, bugün verilmiş ən mühüm mesaj bu idi. Əlbəttə ki, Azərbaycan hakimiyyəti indiyə qədər olduğu kimi bu qətnaməndə nəzəri cəhətdən qulaq ardına vura bilər. Amma məncə bu son iki ayın ərzində Azərbaycan hakimiyyətinə iki mühüm xəbərdarlıq edilib. Bunun biri Londondakı məlum 4 şirkətin hesablarına həbs qoyulmasıdır. İkincisi isə Avropa Birliyinin bugünkü qətnaməsi və onun təqdimatında anons edilən sanksiya hədələridir. Artıq Avropa Birliyi, bütövlükdə Dünya Birliyi, Azərbaycan hakimiyyətinə anons edir ki, onların da səbir kasası daşır və ümumiyyətlə dünyada artıq avtoritar rejimlərin, diktaturaların vaxtı keçir. Azərbaycan hakimiyyəti bu mesajı almalıdır və gərəkən hərəkətləri də etməlidir. Siz tamamilə doğru buyurdunuz ki, yəni biz dəfələrlə dönə-dönə, hətta leksikonunu işlədilən dili biz təhlil etsək, dəfələrlə rejim sözü işlədildi. Əliyev rejimi, Azərbaycandakı rejim, despotik rejim ifadəsi işlədildi. Korrupsiyadan dəfələrlə dönə-dönə danışıldı, toxunuldu bu məsələyə. Yəni, bu bütün bunları əgər biz təhlil etsək, sizcə bu Avropa Birliyi tərəfindən Azərbaycan iqtidarına hansı bir dəyərin verilməsindən söhbət gedir? Yəni, biz bir dəfə də olsun, məsəl üçün, arada düz bir-iki çıxış oldu ki, onlar Avropa Birliyi ilə Azərbaycan iqtidarı arasında müqavilənin olmasının vacibliyinə danışdılar, kommunikasiya kanalının saxlanılmasından danışdılar ki, bizim aramızda kommunikasiya olmaq. Biz kömək etmək üçün aramızda müqavilə, təzə müqavilə, assosiasiya müqaviləsi yenilənməlidir. Amma ümumən, hər halda bu hesabat edən məruzəçilərin dilindən biz Azərbaycan iqtidarı barədə hansı bir mənzərə yaradılmış oldu? Bilirsiniz, həm istifadə olunan leksikon, ritorika, səs vermənin nəticələri, bütün bunların hamısı bizə çox aydın şəkildə mesaj verdi. Avropa Birliyinin təmsilçiləri, parlamentarilər
Azərbaycan hakimiyyətini tanıyıblar. Baxın, bu işgəncələrlə bağlı yayılan xəbərlər var. Bu işgəncələrlə bağlı yayılan xəbərlər Avropa parlamentarisində hansı təsirat yaratsın? Bu korrupsiya ilə bağlı ortaya çıxan sənədlər var. Artıq bu xəbər deyil, sənədlər var ortalığa çıxan. Avropada siyasətlə məşğul olan mədəni bir siyasətçi də, parlamentari də bu hansı təsəvvürü yarada bilər bu? Milyardların oğurlanmasından söhbət gedir. İstənilən tənqidin kobud şəkildə boğulmağından söhbət gedir. Bu hansı təsiratı yarada bilər istənilən bir normal, sivil siyasətçidə? Ona görə də bugünkü istifadə olunan leksikon, bugünkü seçilmiş müraciət forması, ritorika, istifadə olunan ifadələr, səs vermənin nəticəsi, bu olduqca önəmlidir, Sevinç xanım. 533 nəfər lehinə, 28 nəfər əleyhinə. Təsəvvür edin. Bütövlükdə belə səs vermələr çox nadir olan haldır ki, demək olar ki, Avropa məkanında yekdilliyə yaxın bir münasibət var Azərbaycan hakimiyyətinə və bu olduqca güclü bir münasibətdir, güclü bir mesajdır. Amma bu təkcə parlamentdə başlamayıb. Parlamentdə bəlkə buna nöqtə qoyuldu. Biz biraz bundan əvvəl Washington Post kimi, Bild kimi olduqca dünyada məşhur qəzetlərin artıq Azərbaycan hakimiyyəti haqqında danışanda kürü despotizmi, polis dövləti, despotizm kimi ifadələrdən istifadə elədiyini görürdük. Qərb siyasi fikri, ictimai fikri məhz həmin bu çox milyonluq auditoriyası olan bu nəhəng medyaların hesabına formalaşır. O insanlar, o siyasətçilər hamısı oxuyurlar. Onlar hamısı xəbər tuturlar ki, bu ölkədə seçkilər tam formaldır. Çox partiyallıq tam formaldır. Hakimiyyəti tənqid etmək uzun müddətli həbslə nəticələnir. İnternet azadlığı adında bir şey yox. Həbs olunanların aşağısı bir 10 nəfəri internetdən istifadə elədiyinə görə cinayət cəzası almış insanlardır. Sərbəst toplaşma azadlığı sıfıra yaxın bir səviyyədədir. İndi gördünüz qətnamədə öz əksini tapıb, həmin o sutqalı həbslərə qədər, həmin o cərmələrə qədər qətnamədə öz əksini tapıb onların hamısı. Bu nə deməkdir? Hamının xəbəri var ki, kiçik bir piketi belə Azərbaycanda keçirmək olmur. Məhkəmənin qabağına yığışmaq belə olmur. Şəhidlər xiyabanına getmək belə cəzalandırılır. Və bütün bunun hamısını bilən, istənilən dünyadakı demokratik, sivil siyasətçinin mövqeyi əlbəttə ki, sərt olmalıdır. Əgər o rəsmi Bakıdan, onun adamlarından pul almayıbsa, rüşvət almayıbsa, özü bu rüşvət bataqlığının içində çabalamırsa, və bugün Avropalı siyasətçilərin böyük əksəriyyəti çalışırlar Azərbaycan hakimiyyətindən məsafə saxlasınlar və açıb o mesajı versinlər ki, biz o çirkabın içində deyilik, ha, bax bunun mesajını verirlər. Hər kəs danışır, istədiyi şəkildə sərt ifadələr işlədir və artıq Azərbaycan hakimiyyəti haqqında mənə elə gəldi, şəxsən məndə elə təəssürat yarandı ki, gələcəyi olmayan, artıq vaxtı çatmış, nimdaş, artıq zamanı keçmiş bir hakimiyyət haqqında danışırlarmış kimi danışdılar. Yəni, hər kəs başa düşür ki, artıq belə bir hakimiyyətlə Azərbaycanın heç bir perspektivi ola bilməz. Belə bir hakimiyyətlə Azərbaycanın Avropa inteqrasiyası da söhbət mövzusu ola bilməz. İnsan haqlarının təmin olunması da, iqtisadi inkişafı da, korrupsiya ilə mübarizəsi də, azad ədalət seçicisi də, bütün bunların hamısına nail olmağın yolu əslində bu hakimiyyətin getməsindən keçir. Sevinç xanım, efirdə problem yoxdur ki? Var mı problem efirdə? Var mı problem efirdə? Aha, var idi. İndi mən eşitdim. Bəli, var idi problem. İndi?
Bəli, bəli, Buyurun. bəli. Əli bəy, mən deyək ki, yanvarın 19-u Bakıda miting keçiriləcək və bu mitingə hazırlıq barədə sizdən eşitmək istərdim. Bizim 150-dən artıq siyasi məhbusumuzu azad etməyə çağırılır Avropa Parlamenti, amma bu tərəfdən də biz artıq hətta razılaşdırılmış bir mitingin təşkil olması sahəsində belə müxtəlif problemlərdən, maneələr barədə məlumatlar yayılmaqdadır. Nədir bu maneələr? Necə gedir mitingə hazırlıq? Sevinç Hanım, mitinge maniyeler çoktu. Ben detallı şekilde bunların üzerinde dayanmak istemiyorum. Yəqin ki, sağlık olsun, mitingden sonra daha detallı şekilde biz dayanarak bunların üzerinde. Buyurun. Ben emin değilim ki her şey normaldir. Eşidiliriz. Bəli, ben sizi eşidirəm. Bəli, normaldır. Bəli. Peki. Aha. Ses Deməli, güzeldi, bəli. Müəyyən baskılar var, təşkilatçıların arasında həbs olunanlar da var. Mən bircə faktı deyim ki, Sevinç xanım, biz bu mitingi Xalq Cəbhəsi Miting Komitəsinin üçüncü tərkibi ilə təşkil edirik. Deməli, birinci tərkib, oradakı Gözəl Bayramlı vardı, Fuad Qəhrəmanlı vardı, Məmməd İbrahim vardı, Asif Yusifli vardı, onlar siyasi məhbusdular. Ondan sonra biz nisbətən gənclərdən ibarət başqa bir tərkib formalaşdırdıq. Oradakı Aqil Əli Məhərrəm vardı, Emil Səlimov vardı, Nicat Abdullazadə vardı, Ruslan Nəsirli vardı, onlar da həbsdədirlər. Bəziləri siyasi məhbus kimi, bəzilərini inzibati qaydada həbs ediblər. İndi biz üçüncü tərkiblə miting komitəsini hazırlayırıq. Amma buna baxmayaraq bizim şikayətimiz yoxdur. Biz xalqımızla işləyirik, bu internet televiziyası vasitəsilə mesajımızı çatdırırıq, inanırıq ki, çox millik miting keçirəcəyik biz. Amma vətəndaşlarımıza müraciətimiz var. Baxın, biz bu cür ekstremal vəziyyətdə, kütləvi baskılar şəraitində bu mitingi təşkil edirik. Hər şeyi lütfən bizdən gözləməyin. Artıq siz mesajı almışsınız. Siz bilirsiniz ki, 19 yanvarda bizim keçirəcəyimiz miting Mehman Hüseynovun və tək Mehman Hüseynovun yox, bütün siyasi məhbusların azadlığı üçün keçirilir. Hər zaman Azərbaycan xalqının haqq, ədalət mübarizəsinin önündə gedən Gözəl Bayramlı üçün keçirilir. Tahliyə Bağırzadə və onun ətrafında olan dindar dostları Nardaran məhkəməsində, Nardaran işində haqsız yerə çox sərt cəzalandırılanda dözməyib zalıma zülmə qarşı Facebook səhifəsindən çox kəskin mövqe bildirən və Facebook'daki yazılarına görə 10 il müddətinə susmadığı üçün, əzilən zaman haqqın yanında olduğu üçün mövqe bildirmiş Fuad Qəhrəmanlının azadlığı üçün keçirilir. Sizin kimi internet televiziyası vasitəsilə o zaman Türkiyənin üzərindən bu yayımlar gedirdi. İlkin bəlkə də başlamışdı bu işə, ilk başlayanlardan biri Seymur Həzim. Yüz minlərlə insana həqiqəti dediyi üçün 5 ildir artıq oğurlanıb girov götürülmüş. Bax, bizlərə, bu millətə həqiqəti deyən, rejimi ifşa eləyən, rejimi tanıdan Seymur Həzim üçün keçirilir. 6 ildir Azərbaycanlıların övladları əskərlikdə ölməsin deyə 20 yaşında şəhərin mərkəzində tədbir keçirmiş İlkin Rüstəmzadə üçün keçirilir. Heydər Əliyevin heykəllərinin üzərinə qul bayramı ifadəsini yazıb yüz minlərlə, milyonlarla Azərbaycanın ürəyindən xəbər vermiş Qiyas İbrahimin, Bayram Məmmədovun azad olunması üçün keçirilir bu miting. Canının bir parçasını Azərbaycan üçün qurban vermiş Asif Yusifli kimi, Babək Həsənli kimi, Əfqan Muxtarlı kimi, Qarabağ qazilərinin sadəcə haqqı dedikləri üçün həbsxanalarda çürüdülməsinə qarşı keçirilir bu miting. Öz əqidəsi uğrunda mübarizə aparan, yalnız 1400 il bundan əvvəlki haqqı ədaləti aramayıb, bugünün haqqını ədalətini arayan, bugünkü zalımın, zülmün qarşısında susmuş şeytan olmaq istəməyən dindarların azadlığa çıxması üçün keçirilir bu miting. Və təkcə siyasi məhbusların da azadlığı üçün keçirilmir bu miting. Bu miting Azərbaycandan oğurlanıb aparılmış milyardların ölkəmizə qaytarılması üçün keçirilir. Baxın, Azərbaycan xalqı elə bir vəziyyətə salınıb ki, haradasa
ucuz bir ərzaq tapanda sevinirik. Haradasa, hansısa bir məsələdə cərmənin azaldılmasından, hansısa bir deməli alqı satqıda azacıq 5-10 manat daha əlverişli müqavilə bağlayanda sevinirik. Nə bilim o qazın, işığın limitinin bitməməsinə görə sevinirik. Amma bilirsinizmi bizdən nə qədər pul oğurluyublar bu yaramazlar? 10 milyardlar. Bilirsinizmi o puldan sizin hər birinizin nə qədər payınız var? Bilirsinizmi ki, o pulların böyük bir hissəsini hələ də Azərbaycana qaytarmaq olar? Biz indi, bax, siz bizim hörmətli həmvətənlərimizdən oğurlanmış həmin o 100 milyarda yaxın pulun əhəmiyyətli bir hissəsini Azərbaycana qaytarılması tələbi ilə keçiririk bu mitingi. Biz rəsmən mitingin keçirilməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə göndərdiyimiz məktubda da yazmışıq ki, biz Azərbaycandan oğurlanan pulların geri qaytarılmasını tələb etmək üçün mitingi keçirdirik. Ona görə də hər kəs bilməlidir ki, söhbət təkcə siyasi məhbusların taleyindən getmir. Söhbət həm də biz Azərbaycanlıların yaşam tərzindən gedir. Bizdən oğurlanmış pulların geri qaytarılmasından gedir. Biz Azərbaycanlıların hüquqlarından gedir. Və söhbət təkcə bizim rifahımızdan, stolumuzun, cibimizin necəliyindən də getmir. Söhbət bizə münasibətdən gedir. Əgər biz susmaqda davam eləsək, bizi insan yerinə qoymaq istəmir bu hakimiyyət. Nə deməkdir bizim seçib-seçilmək hüququmuzu əlimizdən almaq? Nə deməkdir bizim müstəqil məhkəmə hüququmuzu əlimizdən almaq? Bizim media azadlığımızı əlimizdən almaq? Sərbəst toplaşma azadlığımızı əlimizdən almaq? Məhkəmənin belə qarşısında toplaşma imkanı bizə tanımamaq? Nə deməkdir? 21-ci əsrdə quldarlıq quruluşumu qurmaq istəyirlər. Bəlkə azərbaycanlılara artıq qul münasibəti göstərmək istəyirlər. Ona görə də bilmək lazımdır ki, bütövlükdə 19 yanvarda keçiriləcək miting Mehman Hüseynov, siyasi məhbuslar, oğurlanmış, talan edilmiş pullar uğrunda və həm də tək bunlar üçün yox, bütövlükdə Azərbaycanın hüquqları uğrunda mübarizədir. Baxın, bu yaxınlarda belə bir fikir rast gəldi mənə ki, əslində Azərbaycanda elə ən böyük məhbus Qarabağdır. Mən bu fikirlə razıyam. Qarabağda məhbusdur. Qarabağda bu iş bacarmazların, bu xəyanətkar və paralelərdən ibarət olan hakimiyyətin məhsuludur. Qarabağın itirilməsi, Qarabağın məhkum olması, Qarabağın bizdən günü-gündən uzaqlaşması. Bəli, bugün ölkənin ən böyük siyasi məhbusu Qarabağdır. Biz həm də Qarabağ üçün, bir arada olmaq üçün toplaşırıq o mitingə. Biz bütövlükdə Azərbaycanın 80%-ini də itirmişik. Biz o Azərbaycanın 80%-inin özümüzə qayıtması üçün də toplaşırıq o mitingə. Ona görə də bu miting sadəcə insan haqları, islahat məsələsi deyil. Sadəcə rifah, sosial vəziyyət, iqtisadi inkişaf, iş yeri və s. problemi də deyil. Bu miting azərbaycanlıların öz ölkələrinə sahib çıxması uğrunda bir mitingdir və hər kəs dəvətlidir bu prosesə. Yeri gəlmişkən, mən sizin efrinizdə dinlədim sizinlə birlikdə. Mənim təbii ki, məlumatım vardı, təmaslarım vardı, amma özüm də canlı şəkildə dinlədim sizin efrinizdə. Müsavat Partiyasının başqanı Arif bəy Hacılı mitingə bir mənalı dəstəyini ifadə elədi. Təşəkkür eləyirəm. Bu, əlbəttə ki, Arif bəy tərəfindən, Bütövlükdə Müsavat Partiyası tərəfindən edilən, verilmiş çox düzgün bir qərardır. Hər kəsə mitingə qatılmaqla bağlı müraciət etdi. Mən eyni zamanda mitingə bir mənalı şəkildə dəstəyini ifadə eləyib, öz tərəfdarlarını, üzvlərini mitingə dəvət etmiş ADR hərəkatının sədri Qubad İbadoğluna da təşəkkürümü bildirirəm. ADR hərəkatı tərəfindən belə bir qərarın verilməsini yüksək qiymətləndirirəm. Bir az əvvəl bizim həm Müsavat Partiyasının başqanı ilə, həm ADR hərəkatının sədri ilə də söhbətlərimiz olmuşdu. Biz bundan sonra da müxalif mövqeylərin daha da uzlaşdırılması istiqamətində addımlarımızı davam elətdirəcəyik. Və bu çox təqdir olunan bir haldır ki, bu miting, 19 yanvar mitingi artıq gerçəkdən də demək olar ki, ümumilli bir prosesə çevrilir. Və mən istəyirəm hər kəs bilsin ki, bu mitingin təşkilatçısı Milli Şura Xalq Cəbhəsi olsa da, bu miting olacaq hamımızın. Eyni dərəcədə bu miting bizim hamımızındır. O meydana gələnlərin, bu mitingə dəstək verənlərin, biz böyük məmuniyyətlə həmin o mitingə dəstək verənlərin təmsilçilərini mitingin tribunasında da görmək istəyəcəyik. Və beləliklə,
Azərbaycanda çox ciddi bir proses başlanmış olur. Yenidən bir təkan yaranır, yenidən bir toparlanma imkanı yaranır. Ölkənin indiki situasiyanı adekvat qiymətləndirən, konstruktiv qiymətləndirən, bir-biri ilə intriqadan, didişmədən imtina eləyib, ümumi hədəfə doğru addımlar atan siyasi qüvvələri bir-birinə doğru addım atırlar. Olduqca xoş bir ovqat yaranır və təkcə bu ovqatın yaranması özü bu mitingə çox böyük bir impuls verir. Mən sosial şəbəkələrdəki müzakirələri də izləyirəm. Təkcə siyasi partiyaların arasında yox, vətəndaşlarımızın arasında çox ciddi bir həmrəylik ovqatı formalaşır. Və biz indi vəzifəmiz həmin o həmrəyliyi böyük kütləviliyə çevirib 19 yanvar saat 3-də məhsul stadionunda böyük bir mitinglə Azərbaycan hakimiyyətinə biz də öz mesajlarımızı, tələblərimizi çatdırmalıyıq. Əli bəy, mənə dünən bir audio yazı göndərmişlər. WhatsApp sosial şəbəkədə yayılan bir audio yazı idi. Mən doğrusu bilmirəm kim yayıb onu, amma bir xanımın bir isterik müraciətidir ki, evdən bayra çıxmayın, balkona çıxmayın, küçəyə çıxmayın. Məktəblərdə dərs ona görə ləğv edilib ki, ona görə ki, şəhərdə, nə bilim, ölkədə donuz qripi vardır, terror vardır və s. və ilaxır. Hər halda biz bu doğrudan da məktəblər bağladır və eyni zamanda imtahanların yanvarın 19-una salması vardır, xəbərlər vardır. Yəni, bugün artıq cümə axşamı günüdür, bilmirəm, vəziyyətlə bağlı bir hansı yenilik varmı, qasırğadan xəbər, əsər alamət varmı və sizcə bu doğrudan da yəni, ölkədə, şəhərdə bu kütləvi təşkilatlanmağa mani olmaqdan ötürüdürmü, yoxsa hansısa bunun əsasları vardır, həqiqətən də bir göz önünə alınmışdır, yəni hava şəraiti ilə bağlı ki, adamları xəbərdarlıq etmək, ki, xəbərləri olsun qarşıdan gələn bu sərt iqlim şəraiti ilə bağlı. Sizin bu barədə fikirləriniz? Sevinç xanım, hökumət növbəti dəfə özünü rüsva etdi. Bilirsiniz, indi yanvar ayıdır. Yanvar ayı Bakıda hava necə olmalıdırsa elədir. Yağış çinliyir, müəyyən külək də var. Amma bunun hamısı bir qayda olaraq o belə ifadə işlədirlər. İqlim normasına uyğundur. Heç bir qeyri-adi hadisə baş vermir. Ən önəmlisi, hətta bu çox da böyük olmayan, bu külək də bu günə aiddir, miting gününə aid deyil. Və Azərbaycanda bakılılar onlarla dəfə bundan daha güclü küləklər zamanı bir dəfə də olsun məktəblərin, dövlət idarələrinin bağlandığını görməyiblər. Ən, belə deyək, bariz nümunə budur. Azərbaycan neftçilərinin Xəzərə qərq olunduğu zaman, o zaman, səhv eləmirəmsə, saniyədə 58 metr külək vardı. BP öz əməkdaşlarını dənizdən çıxarmışdı. Azərbaycanlılar nəfsin gücündən saxlamışdılar Sokarın dənizçilərini və onlar hamısı batdılar, məhv oldular. İndi onun demək bir 50% küləyin gücü zəifdir. Və BP dənizdə də işini davam etdirir. Demək, bunlar standartları çox yüksəkdir. Baxmayaraq ki, xilas edici gəmiləri də var. O vaxt biz hətta o dənizçilərin cəsədlərini BP-nin həmin gəmilərinin köməyi ilə sonradan bir neçəsini tapa bildik. Tutaq ki. İndi həmin BP deyir ki, təhlükə yoxdur, hətta dənizdə də işləmək olar. Onlar dənizdə də işləyirlər. Amma Azərbaycanda məktəbləri bağladılar. Sizin dediyiniz panikanı yaratdılar və bu əks effekt verdi, Sevinç xanım. Bugün sizi əmin edirəm ki, Azərbaycanda sosial şəbəkələrdə elə həmin ilkin o qorxunc məlumatların yayıldığı WhatsApp şəbəkəsində bütün gücü ilə hökumətin bu hərəkəti ələ salınır, lağ edilir və hökumət əslində bu panikanı cuya yaratmağa cəhd eləməklə gerçəkdən də özünə böyük zərbə vurdu. Nə zərbəsi oldu? Hökumət bu hərəkəti ilə çox aydın şəkildə etiraf elədi ki, o mitingin kütləviliyindən qorxur. İndi bugün heç kim şübhəsi yoxdur ki, nə o vəd olunan tufan yoxdur, nə o çovğun yoxdur, zarafatla çox sayılı statuslar yazılır, necə oldu bəs o çovğun, necə oldu bəs o tufan, onların heç biri yoxdur. Amma məlum oldu ki, hökumət bunun hamısını uydurub, imtihanların vaxtını dəyişib, məktəbləri bağlayıb, mümkünü mümkünsə rayonlara göndərib. Hər şey edilir ki, 19-unda mitingə gələnlərin sayı az olsun. Və buradan hökumət xalqımıza iki mühüm etiraf eləmiş oldu. Birinci etiraf ondan ibarətdir ki, deməli, hökumət kütləvi mitinglərdən qorxur
və kütləvi mitinqlər olacağı təqdirdə o kütləvi mitinqlərin indiki despotizmə son qoyacağını özü də başa düşür. İkincisi, hökumət bu prosesin yerindən tərpənməməsi üçün hətta bir neçə min nəfərin az iştirakını da qənimət bilir. Təsəvvür edin. Bax, bütün bu qorxutmalar, təşkilatçıların saxlanması, bütün bu yalan şəbəkəsinin işə düşməsi, dezinformasiya şəbəkəsinin, hökumətin rəsmi və qeyri-rəsmi trollarının, bugün baxın siz, hökumətin trolları ilə səsləşən tezisləri tirajlayan, özünə siyasətçi, televizyonçu deyən adamlar var ki, o trollardan betər özlərini öldürürlər ki, amandır mitingə getməyin. Bütün kartlar açılıb, hökumət qorxu içindədir. Və bugün Azərbaycan cəmiyyəti bunu başa düşür, bu mesajı alır ki, ora hətta nəzərdə tutulduğundan bir neçə min nəfərin artıq getməsi də önəmlidir. Bəli, birdən-birə, tutaq ki, bir neçə min adam artıq ora toplaşması bəlkə də ölkədə dəyişikliyə gətirib çıxarmır. Amma ümumi prosesi tərpədir, insanlarımızda özgüvəni artırır. Ona görə də mən demək istəyirəm ki, Sevinç xanım, hökumətin bu dezinformasiyası böyük effekt vermədi. Əksinə, Azərbaycan xalqının tam imkanı var və mən çağırıram ki, Azərbaycan xalqı bu imkanından istifadə eləsin, bu yalanların hamısını götürsün, bumerang effekti ilə çırpsın rejimin sifətinə. 19 yanvarda hava da kifayət qədər normal olacaq, heç normal olmasın. 90-cı ilin 19 yanvarını xatırlayın. İndi cavanların, o zaman körp olanların, sonradan dünyaya gələnlərin imkanı yoxdur. Yaşlı və orta nəsil xatırlasın, gənclər də təsəvvür eləsinlər. Sizə əmin edirəm ki, bəlkə də son illərin, şəxsən mənim həyatımda yaşadığım illərin ən soyuq yanvar günlərindən biri həmin gün idi. Mən həmin gecəni, bütün gecəni küçədə qalmışam. 19-dan 20-sinə keçən gecə. Və mənim xatirimdə indiyə qədərki ömrümün ən soyuq günü kimi, qışı kimi qalıb həmin gün. 50 min insan vardı Bakının ətrafında. 50 min nəfər. Gecə saat 12-də. Başa düşürsünüz bu nə deməkdir? Qarşından tanklar gəlir. Avtomatla atəş açılır. Temperatur indikindən soyuq. Və 50 min nəfər insan Bakının ətrafında keşik çəkir ki, lazım olacaqsa tırtılların altına uzanaraq canımı fəda eləyəcəm, ölkəmi xilas eləyəcəm. Biz həmin millətin övladlarıyıq. Biz Ukraynalıları görmədikmi ki, 90 gün qarın üstündə, çovğunda, gerçək çovğun orada vardı. Həmin o qarda, o marlı şaxtanın içində 90 gün ərzində yoruldum deməyib ölkələrinə sahib çıxdılar. Biz Ərəb ölkələrində 50 dərəcədə, 48 dərəcə istidə insanların miting elədiyini görmədikmi? Niyə Azərbaycanlılara aşılamaq istəyirlər ki, Azərbaycan xalqı qışda soyuqdan, yayda istidən qorxmalıdır? Niyə bunu aşılayırlar? Niyə Azərbaycan xalqını aşağılayırlar? Bizi onsuz da hər yerdə aşağılayırlar. Haqqımızı əlimizdən alanda aşağılayırlar. Bizim seçib-seçilmək haqqımızı əlimizdən alanda, bizə çatan maddiyyəti, ölkənin sərvətini əlimizdən alanda onsuz da aşağılayırlar. Üstəlik də bizə psixoloji travma yaradırlar ki, siz bacarmazsınız, çünki hava soyuqdur. Biraz çiskin var, sən artıq çıxa bilmərsən bu yağışa. Biraz isti var, sən artıq çıxa bilməzsən. Necə olur ki, biz bu rəzalətə bu illər ərzində dözə bilirik, amma 2 saatlıq nisbi soyuq haviya dözə bilmirik. Öz şəxsi işlərimiz məyər həmin bu qış günlərində görülmürmü? Yeri gəlmişkən, bugün hökumətin gördüyü bu təxribatların bircə dənə faydası vardı. Bakı şəhərində demək olar ki, tıxac yox idi. Mən bir çox yerlərə getdim bugün, tıxac yox idi, Bakıda hərəkət eləmək sərbəst idi. Amma qalan günlərdə, həmin bu yanvar günlərində, Bakı şəhərində hər gün tıxacdır. Hamı işə gedir, hamı bir parça sörəyinin dalıyca gedir. Hamı gündəlik və çox da əhəmiyyətli olmayan məişət işindən ötürü saatlarla bu küçələrdə gəzir. Necə olur, onda bizə soyuq olmur. Amma bizdən ötürü, millətindən ötürü taleyini ortaya qoymuş. Nə olsun ki, adamlar bizimlə şərt kəsməyiblər? O adamların heç biri bəli, bizi ilə şərt kəsməyiblər ki, biz bu addımı atırıq, amma siz də bizi müdafiə edəcəksiniz. Bəs bizim vicdan borcumuz, bizim öhdəliyimiz yoxdur. Rüfət Səfərov prokurorluqda işləyirdi, müstəntiq idi. İmtina elədi günün birində. Biz arzulamırıq ki, bütün başqa müstəntiqlər də imtina eləsin. Çıxaq sahib çıxaq da. Biz arzulamırıq ki, cəsur oğlanlarımız çıxsın qabağa, lazım olanda yenə də desinlər əsgər ölümlərinə son. Onda çıxaq müdafiə edək.
O cümlədən bütün başqa siyasi məhbuslarla bağlı bizim mənəvi öhdəliyimiz var Sevinç xanım. O mənəvi öhdəliyi yerinə yetirmək bizi sövq eləyir. Məcbur eləyir demirəm. Sövq eləyir bizi. Üzərimizə mənəvi öhdəlik qoyur ki, biz o məişət çətinliklərinin fövqünə qalxaq. O iqlim çətinliklərinin fövqünə qalxaq. Biz millətik. Biz bu minnəti, töhməti üzərimizdən götürməliyik. Mən açıq bunu deyirəm bütün həmvətənlərimə. Şəxsən mən özüm bir vətəndaş olaraq Ermənistanın belə inkişaf elədiyi dünyada ilin ölkəsi olduğu halda bizim ölkəmizin dünyanın 15 ən geridə qalmış ölkəsinin sırasında olmasını özümə şəxsi təhqir qəbul edirəm. Hər şey bir tərəfə. Burada heç nə siyasət var, nə hakimiyyət uğruna mübarizə var. Mən şəxsən bir vətəndaş Əli Kərimli kimi özümə bunu təhqir hesab edirəm ki, mənim vətəndaşı olduğum, keçmişi ilə qürur duyduğum, minlərlə canını bu torpağa, bu millətə fəda etmiş oğullar yetişdirmiş Azərbaycan, hal-hazırda dünyanın ən geridə qalmış İlham Əliyevin o dostluq elədiyi Afrikadan tapıb Eritriya, deməli Cibuti və s. onlarla bir sıradadır. Bu bizi təhqir eləmir. Biz nə vaxta qədər buna dözəcəyik? Bəlkə ümid eləyirik ki, biz elə mənim işim yoxdur, kimsə başqası eləsin, mən yola verim, mən gedim bir parça bu günün çörəyin qazanım deyəcək, kimsə gəlib bizim əvəzimizə eləyəcək. Varmı elə bir ümid olan insanlar? Kimə ümid eləyirik biz? Kim bizim əvəzimizə gəlib bu ölkəni xilas eləyəcək? Kim bizi bu töhmətdən qurtaracaq? Kim bizim ayaqlar altına atılmış milli şərəfimizi qaldıracaq, bizim torpaqlarımızı azad eləyəcək? Bu hörməti olan hökumət Qarabağı azad eləyə bilər? Siz görmədiniz o çıxışlarda Azərbaycan hakimiyyətinə hansı münasibət var? Bütün Avropa Birliyinin, bütün dünyanın ignor elədiyi, küncə qoyduğu, saymadığı, salam verməyə utandığı bir hakimiyyət nə qədər haqlı olur olsun Qarabağ məsələsində, onun sözü eşidilərmi? Heç zaman eşidilməz. Ona görə də Qarabağ üçün, Azərbaycan üçün, sosial rifahımız üçün, sabahımız üçün, övladlarımız üçün və nəhayət bu millət üçün özünü qurban vermiş siyasi məhbuslarımız üçün ətalətimizə qalib gəlməliyik, qorxumuz varsa onu üstələməliyik və bütün çətinlikləri aşıb hamılıqla meydanlara axışmalıyıq. Bugün o meydana getməmək üçün heç bir legitim səbəb yoxdur. Kimsə durub belə bir səbəbi ortaya qoya bilməz. Zatən olsaydı, onsuz da hökumətin, müxalifətin içində də müəyyən uzantıları var. Başqa ziyalılar arasında da belə adamlar var. Çıxardı kimsə bir argument tapsaydı, ortaya qoyardı. Yoxdur belə bir argument. Bugün mitinglərə getməməyin, 19 yanvar mitinginə qatılmamağın heç bir ağla batan argumenti yoxdur. Yalnız ətalət, özünə inamsızlıq, öz taleyinə bicanəlik bizi həmin gün evimizdə qoruyub saxlaya bilər ki, otur burada, dərhal gəl otur, kompüter aç, monitorun qabağından say ki, nə qədər adam var mitingdə? Niyə bəs az adam gəlib həmin mitingə? Niyə gəlib mən evdə otura-otura məni xilas eləmədiniz? Niyə siz yaxşı adamlar deyilsiniz ki, məni siz xilas eləmişsiniz? Axı, mən ölürəm, mənim kredit borcum var, mən uşaqlarımı böyüdə bilmirəm, məktəbə apara bilmirəm. Amma siz gəlib məni xilas eləmədiniz, mən də burada oturub həyəcanla sizə baxırdım. Olmaz belə, əziz həmvətənlər. Bağışlayın, bəlkə biraz ərklə deyirəm bunu. Amma istəyirəm hər birimizə toxunsun bu vəziyyət. Hər birimizə toxunsun ki, yaxşı, biz indi də bu hərəkəti etməyəcəksə, bəs nə zaman, hansı şəraitdə edəcəyik biz? Və biz özümüz etməyəcəksə, kim edəcək? Bu sualın cavabını axtarın. Kimsə bu sualın cavabını bilirsə, o adamlar mitingə gəlməyə bilər. Yox, əgər sizin cavabınız budur ki, biz özümüz özümüzü xilas eləməliyik. Biz məhz indi bu prosesə başlamalıyıq, onsuz da biz 25 ildən girmişik. O zaman sizin hamınızı 19 yanvarda məhsul stadionunda gözləyirəm. Əli bəy, mən sizdən hökumətdə islahatlar barədə soruşmaq istəyirəm. Yəni, il başlanandan Prezident İlham Əliyevin bir neçə sərəncamı ilə bir neçə dövlət strukturu ixtisar olunub, ləğv olunub, onun yerinə yeniləri yaradılıb. Sizin buna münasibətiniz necədir? Yəni, Azərbaycanda belə deyək, yığcam səmərəli hökumət yaratmaq istiqamətində sizcə bu tədbirlər qənaət bəxşdirmə? Birincisi, Sevinç xanım, fikir verdinizsə, siz islahat deyən kimi mən özümdən asılı olmayaraq gülümsədim. Artıq İlham Əliyev və islahat sözləri ikisi bir arada məndə həmin o təbəssüm yaradır. Nə qədər olar bu yalanlar? 15 il bundan qabaq məyər elə bu şüarlarla İlham Əliyev hakimiyyətə gəlməyib və 15 il ərzində
İlham Əliyevin hakimiyyəti hər il ötən ildən daha bərbad olmuyor. Bu 15 il ərzində təkcə Azərbaycanda manat devalvasiya olunmuyor, Sevinç xanım. Həm də həmin o islahat, demokratiya kimi terminlər devalvasiyaya məruz qalıblar. Onlar dəyərini itiriblər. Onlar artıq ciddi qəbul olunmurlar. Və təkcə islahat, demokratiya kimi terminlər yox. Vətənpərvərlik, Qarabağa sevgi. Biz çox çətinlik çəkirik, Sevinç xanım. Qarabağa sevgidən, gerçək vətənpərvərlikdən danışmaq artıq bu hökumətin sayəsində qeyri-populyar bir mövqeyə çevrilib. Adamlar artıq o qədər hökumətin yalan, saxta bu sözlərdən istifadə elədiyini görüblər ki, hökumətin bu sözləri o qədər manipulyasiya etdiyini görüblər ki, indi kimsə Qarabağdan gerçək danışanda da, islahatlardan gerçək danışanda da insanların birinci ağlına o gəlir ki, axı bir qayda olaraq bu islahat sözü də, bu vətənpərvərlik də, bu Azərbaycanın dövlət maraqları sözü də bizi bir qayda olaraq aldatmaq üçün istifadə olunur baxan hakimiyyət tərəfindən. Ona görə də heç bir islahat söhbəti yoxdur. Dünyanın ən bürokratik hökumətlərindən biri də Azərbaycan hökuməti. Ən şişirdilmiş, ən mənasız, bacarıqsız, ən korrupsiyoner hakimiyyətlərdən biridir. Heç bir hesabatlıq yox, heç bir şəffaflıq yox. Bir-birini təkrar eləyən qurumlar, iqtisadiyyatın bütövlükdə dövlətin tərəfindən idarə olunmasına cəhd edilməsi ən böyük problem odur. Hünərləri varsa, hökuməti iqtisadi funksiyalardan ayırsınlar. Nə deməkdir? Deməli, ölkənin nazirliyi həm də həmin sahənin iqtisadiyyatını idarə edir. Azərbaycan dəmir yolları, səhmdar cəmiyyəti, Azal, Sokar, Azərqaz, Azərişıq, başqa deməli dövlət şirkətləri, Azər Enerji, bunların hamısı hökumət strukturlarıdır və 10 milyardlarla sərvətə sərəncam verir. Dünyanın heç bir normal hökuməti bu strukturlara sərəncam vermir. Onların siyasətini müəyyənləşdirir. Amma bu strukturlar hamısı demək olar ki, ya özəlləşdirilib, ya da təsərrüfat hesablı, avtonom işləyirlər. Onlar özləri müstəqil şəkildə fəaliyyət göstərirlər. Nazirin ixtiyarı yoxdur ki, həmin o şirkətlərin milyardlıq alqı-satqısı haqqında qərar versin. Nazir onun siyasətini müəyyənləşdirməlidir. Nazir niyə alveriş ilə məşğul olmalıdır? Dünyanın harasında nazir alveriş ilə məşğuldur. Nazir o müqaviləni hazırlayar dövlətin adından. Dövlət tərəfindən ona şərait yaradar. Ona görə də İlham Əliyev islahat haqqında nə danışırsa əsassızdır. 3-4 xüsusi əhəmiyyəti olmayan, amma əhəmiyyəti olmasa da bir şey də vurğulayar da. Həmin o ləğv edilmiş kiçik agentliklər, şirkətlər ki vardı, onların hamısı elmlə, intellektual işlə məşğul idilər. İndi yaxşı, pis, lazım idi, lazım deyildi. Onsuz da cəmi büdcələri onların bilirsiniz nə qədərdir? 7-8 milyon manat. Cəmi cümlətanı onların büdcəsi 7-8 milyon manat idi. Özdə nə ilə məşğul idi? İndi ya bilik cəmiyyətinin katibliyi idi, ya strateji araşdırmalar mərkəzi idi. İntellektual işlə məşğul olan, indi orada bir neçə yüz nəfər intellektual, indi mən onlara haqq qazandırmıram, bəlkə də bilmirəm, onların özündə trolluqla istifadə edirlərmiş. Nə üçün istifadə edirlər bilmirəm. Bəlkə həqiqətən də bir sıra alimlər üçün iş yeri idi ora. Amma hər halda intellektual əməklə məşğul olan adamlar məşğul idi. Bir neçə yüz nəfər adamı oradan ixtisar eləyiblər. Bu niyə islahat kimi təqdim olunmalıdır? Yetər artıq. Biz 2014-cü ilin sonlarında neftin qiyməti düşən zaman demək olar ki, İlham Əliyev islahat adı ilə nəyi istifadə eləmək olarsa, hamısını istifadə elədi. 2 ayın ərzində 20 sərəncam verdi, güya islahatlarla bağlı. 2015-ci ilin yanvar-fevral aylarında. 20 sərəncam, gün aşıra bir sərəncam vardı. Həm onların nəticəsi. Niyə onların heç bir nəticəsi yoxdur? Niyə Azərbaycan iqtisadiyyatı günü-gündən yalnız yeriyə gedir? Ona görə də, Sevinç xanım, artıq Azərbaycan xalqını aldatmaq mümkün deyil. Azərbaycan xalqı yaxşı bilir ki, İlham Əliyev və islahat bir-biri ilə antagonizm şəraitində yaşayırlar. Onlar bir arada, ikisi bir arada ola bilməz. İlham Əliyev qaldıqca islahat olmayacaq, islahat gələndə İlham Əliyev olmayacaq. Bunu belə bilmək lazımdır. Təşəkkür edirəm sizə. Mənimlə Bakıdan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli söhbət edib. Minnətdaram Əli bəy. Çox sağ olun Sevinç xanım. Gecəniz xeyrə qalsın. Xeyrə qalsın. Sağ olun.
Thank you.